kadar çetin hayat olmalıdır ki ölüb təzdən dirilməyə qorxasın? Qorxuram, hə. Doğrudan mən görmüşəm də, yəni həyatda bir iki dəfə. Məsələn, o birini deyə bilərsiniz. 1981-ci ildə Hello Neftçala tərəfdə, Səliyan tərəfdə belə bir qəza oldu. Elektrik cərəyanından oldu. Məsələn, 2000-ci ildə bir qəza oldu, avtomobil qəzası oldu. Onda da mən elə bir kliniki ölümünə keçmişəm. Ölüm keçdim. Hə, bu məsələn, Əzrail görmüşəm. Gecə qusu fason, belə yarasa fason gəldi. Amma şükür Allaha, Allahın bu gününə şükür ki, və o vaxtı bir baxıcı, icazə verin, deyim, söhbət edeyim. Demək, baxıcı deyib ki, bu uşağın gələcəyi çox parlaq olacaq. Amma bunun həyatda iki dəfə, üç dəfə qaranlıq belə bir vəziyyət olacaq ki, əgər oradan çıxsa, bunu həyatda zavallı olmayacaq. Şükür Allaha çıxmışam. İndi yaşayıram. Çox şükür. Hələ istəyirəm, sağ olasın. Yox, yox, 30 ildə bundan sonra yaşayayım Allah. İndi neçə yaşınız vardı? 68. Niyə də olmasın? 100 elində onu da. 88, yox, 100, yox, 100 ağları. 100 qəşəngdir. Valla. Hə, valla, 100 elində. Əgər oradan sonra xanım balıq göndərsə mən üçün, onda başda 100 yaşayacaq. Alacan, balıq göndər Yusuf müəllim, Yusuf Mustafayev 100 il yaşasın. Sağ ol, sağ ol. İnşallah yaşayarsan. Mən inanırsan ki, gözəl günləri yaşamışsan. Sənət aləmdə insanlar çoxdur, sənətçilər, müğənnilər çoxdur. Elə bilim, mən öz cavanlığımı, o vaxtımı Pünhanda görürəm. O mənim, mən onun nə vəkiliyəm, nə onun şüralı, onun mənə ehtiyacım, nə mənə olur. Allahın da olsun. Və istəyirəm, bala, səni həyatda mən Yusuf daim kimi xoşbəxt olasam. Şüralı, allı bağlarım var, nəvələrim var, hər şüralı yerindədir. Səni mənim kimi. Çünki mən, Zahur, uşaqlığımla bir şey kəndimə bağlı olmuşam. Elə 5 mapul tabacım gedərdim, həyətimizdə evi eşit cəldərim ki, atam kasıb olub. Bu iki bacısına, anasına, mən burada Simurzər bacımı, Simurzər ananı salamlayıram, Maral bacımı salamlayıram, o iki qız bacıları salamlayıram. Üç bacı, bir də. Gözəl, hə, ailənin hamısının mayakımıdır. Həyət bacasını səli gəlib gətirib, arada biz yaparırıq, otada çay içirik, qəşək kür balığına gətirir, orada balığı yedirik. Var olasınız Yusuf müəllim. Sağ ol.